Ha, başladı. Rekord başladı. Biraz sonra ha, devam edelim. Onda o bir de göstereyim. Geldim bura. Deyir ki, molekulunda olan sizde siz olan ver, ver. 6 minus 6 sade neytron. Alkanın proton sayını tapın. Mən əslində, əslində tapılırdı alkanda? Neytron sayı tapılırdı 6 eminus Bunu da iştirik yazdım. Yazdım 6 kent, Minus 6 kent. Mən n striki tapsam nəyin sayını tapmış olacam yenə? Tap onun sayını, düzdür? Bu gedəcək -1. Am amma məndən proton sayı istəyir. Mən də bilirəm ki, arxanda ümumi formul CnH2n+2-da proton sayı necə tapılırdı? Proton sayı 8-in 2-yə tapılır, 2-yə tapılır, düzdür? Artıq n gördüyüm yerə nə ədədi qoyacağam? -1-i qoyacağam, düzdür? Biz 8 bura -1 Plus +2 o da bərabər olacaq nəyə? Hə? 8n. 8. - 9. oxuyuram. Başa düşdük? Burda problem yoxdur. Daha bunu atmayacam. Onu videoda görəcəksiniz. Yaxşı? Bə. Hə. Videonun ola bilsin YouTube linkini ataram. YouTube linkindən baxarsınız. Yaxşı? Hə. Olur. Salamun aleykum da karbon atomlarının sayı n+1dir. Linear kovalent rabitələrin sayını tapın. komponent karbonla hidrogen arasındadır. Yani neyin sayını tutmak lazımdır? Hidrogenlerin sayını Ben de bilirdim. Bu en olası A. İki en, ne olurdu? İki olurdu. En koyarsan, insa, en, imparası, yani porsu. İki. En çöz bir ne koyarsan? En çöz Yani iki En plus Yes. Beraber olacak. İki en çöz neyse? Dört. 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 Ben de, de yanlışım. Aha. Sonra hidrojen atomlarının sayı iki endir. Axitradin nə say 2-ndir. Bu karbonun sayını necə taparam? M-üs 2-n. Hə? 2n + 2-ni xətrixlə müqayisə edirəm nəyə? 2-nə. Burdan n-i tapsam karbonun sayını tapmıram mən. Bəs n xətrix bərabərdir 2n - 2-yə, xətrix də bərabərdir n - 1-ə. Yəni karbonun sayı oldu necə? n - 1. Düzü? İndi hibrid orbital sayı necə tapılır? 4n. Mən artıq n gördüyüm yerə nə gətirə biləcəm? n - 1 vurulur 4 vuraq n - 1. O da olacaq nə? 4 * n - 4. Aha, çıxdı. Bə. Aha, bu da bizim üçün oldu nə? Fərqlər, eee, digər sualın həlli. Sonra karbon-karbon sigma rabitə sayına n-dir. Normalda karbon-karbon sigma rabitə sayına nə tapılırdı? n - 1. Bunu çüx trəx ilə bərabər elədim n-ə. Onun karbon atomlarının sayı i̇şte yeah. çıxdım 1. 101. Mükəmməl. Karbon atomunun sayını bilirəm. Oksigen atomunu tutmaq üçün bax karbon en onda 2n + 2 yazmırdım. N gördün gedib nəyə gətirib təzəm yenə 2n + 1. Qıbıraq n + 2 + 4. Yes, bəli nə olacaq? 2n + nə? 4. Dörd. Başa düşdük bunu da? Bəli. Tamam. Aha, bunu da başa düşdükdirik. Davam edirəm. Neutronların sayı, neutronların sayını N tapıldı normalı 6 N-dan. Düzdür? Çəkirəm. Babər eləyirəm nəyə? A, minus. Minus 6-ya. 2 karbonun tali sayı tapın. Keçdirik olacaq onda nə? N - 1. İndi mədəni sigma rabitədən sayı. Sigma rabitənin sayı normalda necə tapılırdı? 3 + 1. Gördüyüm yerə artıq nə gətirəcəm? 3 + 1. N - 1 + 1 qoyacam. Aidir aldın? Modelə də 3n - neçə? 2. Onda başa düşdük? Bəli. Bəli. Aha, davam edirik ha. Buraları biz görmüşdük, düzdür? Birli kilik. Bəli, evet, bular görmüşdük. Anlaşlanışlarını görmüşdük. Yəni izomerliyi demişdim, oxumayın. Xarxa adlandırmanı evet. gördük, gördük. Yəni nəyə? Səmərəli əlandırmaya. Səmərəli əlandırmada evet. da qaydaları görmüşük, radikalları görmüşük. Düzdür? Evet, Bəs evet. istəsinlikdə soruşacam. Bunu sizden sinifdə soruşacağım. Səmərəli adlandırma. Bu sualı eləmişsiniz bəs? Oldu mən. Bu sualı eləmişsiniz? İndi yani bu suala baxırıq. Bu suala baxırıq. Birinci növbədə. Mən R1 və R2 radikallarını istəyim. Düzdür. Bəli. Bunun üçün mən birinci bu ada uyğun formulu yazmalıyam. Bir ki, dimetil, dimetil, metan. Mən karbon yazırdım. Və dört tərəfinə çıxıntısı var. Düzdür. İki dənə sizə evet. metil yazıram. Məsələn, metil. Burada nə yazıram? Metil. Tabii yok, hansına yazıram. Metil, etil. Bir tərəfinə də etil yazıram. CH2, CH3 yazıram. Bu tərəfini də artıq nə ilə tamamlayıram? Hidrogen ilə. Burada problem var. Xeyr mi? Hə. İndi baxın. Bu yazılışda CH2. bu CH2 hissə. Haradadır burada? Hiç burada var. Elə deyil. Evet. Onda radikalın evet. bir kutu, bir de bak, bu kutuda biri olandır. Bu radikalın adı metildir. Bu radikalın adı ne edilir? Şart. Dimetin diyor, radikalın adı. adı. Radikalın adı, radikalın adı, bak, sıkıntı, SH3. Bu radikalın adı neydi? Bak buradaki da. Evet, ya. Neydi? Nədir əşaq? Fən gedəcəksiniz. Bilə bilməm. İzopropil, nə bilmirəm, nədir? Hə, izopropil. Nə bilmirəm, nədir? Sinifdə gəl, fən gedəcəm, nə bilmirəm, nədir? Aydın oldu? Bəli. Aha, bu oldu bu sualın həlli. Bu sualın həlli. Davam edirik, peynaq adlandırmadan danışdıq. Mühüm məsələlərdən birisidir. Yəni biz artıq burdan ə e, yeni dərsi keçəcəyik. Beynəxaq adlandırma. Beynəxaq adlandırmada da 3 dənə qayda var. Uzun zəncir tapılma, əsas 1 dənə qayda budur. 1. Uzun zəncir tapılır. Uzun zəncir tapılır. İkincisi nömrələmə, nömrələmə. Üçüncü isə adlandırılma hissədir. Adlandırılma. Həmin vaxt 3 dənə mühim qaydanı bildiksə biz beynəxaq adlandırmanı da bilmiş olacaq. Amma bir bir hissə hissəcə gəlirəm. Uzun zəncir karbonu ən çox olan təsir. Məsələn, bax 2 dənə eyni mod verim. Bu modların ikisi də eynidir. Mən birə də saya bilərəm zəncir olaraq. Bax əsas hissəni bura da götürə bilərəm. Bax fikirlərim bax bu hissəni də əsas götürə bilərəm. Mən bu hissəni də əsas götürə bilərəm. Bax ki versiniz Baxıram 1 2 3 4 5 karbon. 1 2 3 4 5 karbon. Başqa həm zəncirlərin hamısı məsələ 4 olsaydı 3 karbon. 4 olsaydı yenə nə olacaq idi? 5 karbon eyni şey olacaq. İndi mən elə eləməliyəm ki, özüm göstərəm. Çox dedim desən. Aha, düz tutdum. Göstərəm. Hə. Mən elə eləməliyəm ki, el eləməliyəm. Ki. Məsələn, mən bunu əsas zəncir götürsəm, burda neçə radikal var? Cəmi bir dənə. Düzdür? Bəli. Amma mən bunu əsas zəncir götürsəm, 2 dənə radikal olmalıdır. Acayib sual. Mən elə eləməliyəm ki, şagirdlər eyni karbona malik olan, zəncir olanda radikal sayı çox olan əsas zəncirdir. Deməli, onda doğru variant, doğru uzun zəncir nədir? Budur. Bu nədir? Yanlış zəncirdir. Başa düşdük? Bət. ona görə yazır ki, bir radikal, iki radikal saxladığı bütün əsas zəncirdir. Bir radikal saxladığı üçün nədir? Əsas zəncir seçilir. Hazır oldu. Yəni mənim əsas, əsas, əsas şərtimdə budur ki, ən uzun karbon zəncirini seçməliyəm. İndi davam edirəm. Davam edirəm. Gələcəyəm nömrələməyə. Əgər hə, isə nömrələmə eləməmişdən vaxt, bir neçə dənə əsas zəncir seçmə qaydasına da baxaq rahatlıqla. Məsələn, bax belə bir şey yazıram. CH3 CH SH, CH3 CH3 CH CH3 Məsələn burda əsas zəncir hansı olmalıdır? Bax bu hissə. Fərqi yoxdur. B-yə də ola bilər, aşağı ola bilər. Ç-a da ola bilər. Yani, Niyə aşağı ola bilər? Çünki bu tərəfə gəldi, hə bir bu tərəfə getməyə eləmiş. Aydın oldu? Bölmə. Başa düşdük? Yəni məsələn amma indi bunda belə bir şey var. Baxaq. Görün bunu kim eləyəcək? CH2 C CH2 CH3 Kaldım bu tarafa CH SH, CH3 CH3 Şimdi bas burada ne tabi olacak? Ben burada aşağıdan yukarıda böyle Bak ee... burada bak bir buhal var Bak bir buhal var 1, 2, 3, 4, 5 düzün Evet Birə bu hal var. 1 2 3 4 5. Yəni üçüncü axı. Heç yoxdur, yuxarı aşağı, yuxarı. Doğru olan variant nədir? Bu variant. Niyə? İkinci dənə şaxı var. Aydın oldu? Başa düşdünüz? Bəs. Aha. Bəs, rəşad, rəşad, başa düşdün? Bildim mənim, bəli. Aha. İndi gəldik, davam edirik. İkinci qaydamız nə idi? Nömrələmə. Nömrələmədə Bəl. də birinci belə qayda var. Çiq radikal yaxın olan ucdan başlanılır nömrələməyə. Şaxələnmə yaxın olan ucdan başlanır və ya da şaxələnmənin tox olduğu ucdan. Yəni üç üst qaydanın üçünə də fikir vermək lazımdır. Bunlar da nə tərəfə aparılır? Necə olur? Nəticə ne olur? Bax, fikir verin, mən burada bu uzun zənciri seçib. Siz fikir verirsiniz, uzun zəncir. Çiq radikal, radikalım var. Bu bucdan saysam, ikinci karbondadır. Bu ucdan saysam, birinci karbondadır. Ona görə mən nə edirəm? Yaxın hatsa, bakitik radikal yaxın olan ucdan başladım nömrləməyə. 1 2 3. Burada problem var? Xeyr. Bunu başa düşdük. Aha. Bu bu halkana baxıram. Bu növbəti halkanımdır. Məsələn, uzun zənciri seçib. İndi burda kiçik radikallara var. Bu da kiçik radikaldır. Bunlar da kiçik radikaldır. Ki deyirsiz? Kiçik radikaldır. Burada o şey nədir? Hər iki tərəfə baxın. Buranda ikinci karbondadır onda ikinci karbondadır. Demə, yaxınlıqları da nədir? Eyni. Onda nə olacaq? Şaxələnmə çox olan ucdan axtarırıq. <laughs> yəni harda? Bu tərəfdən nömrələyirəm. Başa düşdük? Bə. İndi baxıram. Bax burada uzun zənciri seçib bunu. Radikalə baxıram. Bu kiçik radikaldır, bu böyük radikaldır. Mən şərtlər elədi. Kiçik radikalın yaxın olduğu ucu. Kiçik radikal bura yaxınsa burdan nömrələyirəm. Aydın oldu? Bəli. Nömrələmədə bəl. problem yoxdur ki. Qədərəm, indi nəyə? Adlandırılmaya. Adlandırılmada da qayda belədir. Radikalın birləşdiyi karbonun nömrəsi deyilir. Radikal hansı karbona birləşibsə nömrələdikdən sonra. Ondan sonra radikalın adı və sonunda əsas zəncirin adı deyilir. Radikalın adı eyni olarsa, birinci kiçikdən böyüyə, ikincisi di bir və tri sözlərini xatırlayırsınız şagird? Keçən dəfə də vardı, eyni radikaldan 2 dənə olarsa di, tri sözündən istifadə olunur. B İndi baxın, mənim alkanım var, belə bir alkanım. Uzun zəncirimi seçib 6 karbonlu zəncirdir. Və kiçik radikallar hər iki tərəfə eyni yaxınlıqdadır, amma burada şaxələnmə nədir? Sol tərəfə daha çoxdur. Ona görə soldan nömrələyirik. Mənim radikallarım artıq olub, kiçiklər bunlar, biraz böyük isə bunlar. Düzdür? Bəli. Bu kiçik radikallar metil radikalıdır. Bir radikal isə nədir? İkil radikalı. Düzdür? İndi mən evet. nə deyirəm? Bax, radikalın birləşdiyi karbonun nömrəsi. Nə radikallar olduğuna görə 2-yə və 5-ciyə metil. Amma 2 dənə olduğuna görə nəyi istədirəm? Di, di. Çikdən böyə doğru bax. Sonra 3-cü yenə birləşib. 3-cü metil etil. Ona görə deyirəm 3-etil. Burada bir problem yoxdur ki. Ən sonda da əsas zəncirin adı. 6 karbonlu alkana biz nə ad vermişdik? Texan. Texan. Ve deyirik neyi? Eksan sözünü. Başa düştük. Evet. Problem yoktu ki. Hı? He? Hı. Hey. Aha. İndi geldi. Burada da eyni şey edeyim. Uzun bu. Nöbeli. Düzü. Ben. Uzun zendirim var. Artık onda radikallarım ne oldu? Metil ve Metil. Düzdür. Ben. İndi geldi. Kisikten böyle doğru. İşte ne var? Metil. Yazım. İşte metil. İşte ne var? Metil. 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 Bunu zendirin. Yetti karbonu zendirin adı neydi? Yaptım. Başka çıktık. Evet. Problem yok. Evet. Değil. Evet. Değil. Aha. Problem yok. Çekilir. Bu birisine. İndi geldik. Bir bir denesine adlandıralım. Bakın 1 2 3 4 5 1 2 3 4 5. Mən hansını götürsəm? Bunu götürsəm 3 dənə radikal olacaq. Arxizsiz götürün bax. Bunu götürsəm 5 dənə. Həm 2 dənə radikalım var. İli izopropil, biri nədir? Metil. Amma 5 dənə belə götürsəm 1 2 3 4 5 dənə belə götürsəm ikinci variantı götürərik. Devam görə 3 dənə radikal. Radikal, radikal çox olan olmaz. Düzdür? O zaman mən evet. xəssas zəncirim oldu bax bura. Bəli. İndi dərləm bu radikal ikincidədir, bu radikal da ikincidədir. Bu isə üçdədir. Onda hər iki tərəfə eyni istənilən tərəfdən başlayıram. 1 2 3 4 və 5. Nə deyəcəm indi? Yenə kiçik radikallara bax. Bəli, 2 də, 4 də. 2m 2 1. 3 də nə? 18 etir. Yümmü zəncirin adı nə olacaq? Pentan, pentan. Pentan, 5 kena karbonun adı. Açıqlayışdıq buna. Bəli, bəli. İndi gəlinəmə bura. Bu da uzun zəncirim olacaq. Bəs sağdan yoxsa soldan nömrələyəcəm, Rəşad? Soldan sağdan. Məsələn, sağdan yoxsa sən mənə? Mən də de deyim də, məlləm. Mən deyirəm ki, indi hansıdan nömrəmə nömrələməliyəm? Sol tərəfdən başlamalıyam, yoxsa sağ tərəfdən? sol tərəfə. Niyə? Radikal çox olan tərəfdən başla. Ay bax, kiçik si, radikallar hər iki tərəfə eyni istiqamətdə olduğuna görə. Şaxələnmə hə. çox olduğu yerdən başla. Ona görə soldan 1 2 3 Ş 6. İndi yaşat pulağın adını da görüm bunun adı. Deməli 5 dənə, deməlim. Eee nə deyim? 5 dənə deyil. 2 Aha. 2 5 2, 3, 3, 5. Bak içinde 3'de, 3'de, 5'de. Mesela ne metil var? 3 ee, tane. Ay niye ki? 1, 2, 3, 4 tane de yazmışlar. 4 tane, he. Da he. Ne i̇ki, olacak üç, onda? Üç, üç. Tetra metil. Bir. Ne? Bir. Uzun zendirin adı. Onu zendirin adı. Heksan. Ne? Heksan, 6 tane değil. Ağız sağ ol, heksan. He. Başa düştük. Evet. olur burada. Bu uzun, evet. yani bu uzun zendir değil şahitler. Bu uzun zendir değil. birinciden üçüncü sonra aşağı o, var orada. Aslında, bab, aslında uzun zendir bilecektir. Başka düştüğü evet. şey çıkar bon evet. Yani aslında bak bu biledir. SH2, bu SH3. Şimdiden, şimdiden, şimdiden. Yani uzun zendirim evet. oldu ne artık? Bak bu. Başka Şimdi evet. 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 hardan nömrəliyəcəm e, diğer e, sabir. sağ tərəfdən sağ tərəfdən gəldim bu radiatorun sağ tərəfinin yaxınından bəli 3 4 H 6 sağ bir nə deyəcəm onda 2 4 dimetil aha nə 80 bəli 80 onda bunu da sizə evə verirəm problem yoxdur ki xeyr məni bunun yəqin kursda yoxlayacaq da Bəli, indi mən qrupa yazacam. Biz 4-cü gün gəlirdik də əlavəyə. Bəli, mənim 4-cü günü saat 3-də. 3-də yox. Yox, 2-nin yarısı. Hə, 13:30-da, düzdür? Bəli. Hə, yenə 4-cü gün saat 13:30-da əlavədəyik. Sabah. Mən çatmasa? Necə? Çatmasa? Çatmasa deyəndə mən bəlkə burdan günorta gün çıxdım ona görə. Yox, yox. Onda 5-ci gün yoxdur yəni. Onda 4-cü günə əlavə salmayacaq. 5-ci gündə dərsimiz yoxdur, gəlin də əlavə salsınlar. Hə də əlavə elə salarıq da. Üşnə. Ay qətər, indi burada bir dənə sual var, bunu da deyim, bu da bizə çox lazım olur. Ay da, məsələn mənə add verib biz quruşu yazmalıyıq. Düzdür? Məsələn 2 sm heksan verib. Mən bunu 1-ci nöqtədə heksandan başlayıram. 6 tane karbon yazıram. 2, 3, 4, 5, 6. Üstlenilen tarafı 1 deyirəm. Tarbi yoxdur. İkinci ve 3'e metr yazıram. 2'ye metr yazdım. 3'e ne yazdım? Metr yazdım. Sürü. Başka iş ne yoktu ki? Kirli'de kalan hidrogenleri tamamlayıram. CH3, CH, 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 2 CH2, CH3. Oldu. İndi geldim. Geldim benim burdakı hissəyə baxma. Va, 2 dənə CH olan hissə buradır. Düzdür? Burada da 2 dənə CH olan hissə var. Çildir, ayə. 2 CH olan hissə var. Deməli onda radikalın bax bir tərəfi metildir, bax bu var. Bu var. Eee bunun bu da var. Olmayan nədir? Budur, bax bu. CH3. Bir də olmayan buradır. Bunun da bu hissəsi var, bir də bura yoxdur. Yəni məndə olmayan CH3, yəni met deyil. Nədir? Etil hissəsidir metil. Başa düşdük? Bəli. Aha. Bu da oldu bizim üçün adlandırmadı. Adlandırmada da qaqalar e, biz üçüncü adlandırmaya dedik. Yaxşı, e, bu tip olan suallar əhəmiyyətlidir. Deyir ki, eyni bir karbon atomuna metil, bax, karbon atomu yazıram. 4 dənə hissəsi var. Birinə metil birləşdirədim. Birinə etil CH2CH3. Etildə çıxıntısından birləşdirəsiniz. Biz nə izopropil? İzopropil biləyindir xatırlayırsansa. CH3. Bax buradan da xətt var. İzopropil. Bu da ikili butil. İkili butildə CH3 CH CH3 burada heç nə yoxdur. Aydın oldu? Gəldik. CH2 CH3. Bax bir də oldu nə? İkili butil. Birləşdirdinmi? Mən elə deyirəm bunu beynəlxalq adlandır. Uzun zənciri tapıram. Uzun zəncir 1 2 3 4 5 6 5 6 Qampu tərəfdədirsəm daha çox aşağı olmuş olacaq məndə, düzdür? Dün. Aha. 1 2 1 2 3. Bu tərəfdən nömrələnir. 1 2 3 4 5 6 dənə. Düzdür? Bəs başqa 7 sətir var. 1 2 3 4 5 6 3 2 3 4 5 6. Yox, hamsında 6-dır. İndi gəlinəm. 2-də 4-də, 2-də 3-də və 4-də. 2-də 3-də və 4-də metil 3 dənə var tezdanə 3 etil nə olacaq 6 zəncirli isam. Həçdir. Bu formada da suallar gələ bilər bizə. Bir də halogenli törəmələrin adlandırılmasından var. Halogenli törəmələrdə birinci halogen yaxın olan istifadə olunur loro florun, florun bromun yaxın olduğu standaqlır. 1 2 3 4 nömrələdim. Ondan sonra deyim birinci yenə. İki də brom, üçdə metil butan. Burada problem var mə? Bəli. Yenə digərdə flor, xlor, brom yoxdur, baxılır. Aydin oldu? İndi qəti şəkildə buradan bir dənə daha anlaşımız qaldı. İzomerliyi də de deyim, ondan sonra alınma kimi xasse rahatdır. Əsas izomerliyi də dörd yanın izomerliyi anlaş. Nə də gərək bura Oh, damn it, David. I don't get Bir saniye gözlüğün gözlüğü Davalar eşitsizmi hani? Bəli mənim. -bəl. Aha. Davət izomeridir. İzomerlik nədir? Oxşarlılıq deməkdir. Nə deməkdir? Oxşarlılıq. Şarlıq. Ha. Həyatda oxşarlığın yüzbəcir növü olur. Boy olaraq oxşar, rəng olaraq oxşar, sima olaraq oxşar, nə bilim, çox oxşar növlər var da. Ürkü kimyada da oxşarlığın çox növü var halkanlarda yalnız bir növünü öyrəndik. Əslində iki növünü görürük. Amma ikinci növü gələcəyə doğru gedəndə bütün düzmaddələdə tapmaq olur. Bir növünü öyrəndik. Burda bizdə adlanır nə quruluş izomerliyi. Nə adlanır? Quruluş nəyi? İzomerliyi. Tax, bir növünü öyrəndik quruluş izomerliyi. Quruluş izomerliyi adından da məlum olduğu kimi quruluşu ilə əlaqədardır. Və yadınızda saxlayırsınız ki, izomerliyin bu növü halkanların 4-cü nümayəndəsindən başlayır. C4H10-dan başlayır. Və 4-cü nümayəndədən başlayaraq alkanlarda quruluş oxşarlığı ola bilər. Ümumi etibarla quruluş oxşarlığında, yazıda saxlayın. Nələr eyni, nələr fərqli olur? Bax, eyni olan hissələr var, bir də nə olan hissələr var, fərqli olan hissələr var. Eyni olan hissə, ümumi formula eyni olur. Ümumi formula eyni olur. Ümumi formula eyni olur aytdı. Adı, fiziki xassəsi nə olur? Fiziki xassəsi nə olur? Eynidir. Yəni təqalar bel. Ümumi formula eynidir, yəni karbon və hidrogen sayıları eynidir. Adı və fiziki xassələri fərqli olur. Bir maddənin izomer olub olmadığını baxmaq üçün birinci növbədə karbon və hidrogen sayına baxırıq. Əgər eynidirsə izomer olma ehtimalı var. Ondan sonra nəyə baxırıq? Əgər bunların adı və fizik xassəsi fərqlidirsə, bizə əsasən baya, bu lazımdır. Adı fərqlidirsə bu maddələr nədir? İzomerdir. İndi baxıram. Və Bax, burdakı birinci maddə eyni maddədir, izomer deyil. Xeyr də, çünki hər ikisi etandır. Burada problem var? Xeyr. Sadəcə çayaq yazılıb, belə deyim də, başa ayaq yazım. İkinci maddə, hər ikisi propandır. Bu da eyni maddədir. Üçüncü maddədə hər ikisi butandır. Hətta açıq zəncirli olduğuna görə Bunlara normal n-butan deyirlər. Şaxə olmadığına görə n-butan, n-pentan, n-heksan, yəni şaxəsizdir. Amma baxmırıq ki, ümumi formula hərkisində nədir? C4H10dur. Düzdür? Yəni baxaq, yəni, baxı, baxırıq. Bu da C4H10dur. Bə. Və bunu adlandırarkən, bax görürsüz, n-butan yazacam. Normal tüklərdir, şaxəsizdir. Bunu adlandırarkən, buna ya izobutan deyirlər, ya da bayaq keçdiyimiz qayda ilə 1, 2, 3 nömrələsəm nə olacaq? ki metil propan. Amma hər ikisinin ümumi formul nədir? C4H10. Qeyd, bu maddələr bir-birinə nə idi? İzomeri. Oxarı, izomeridir. <curs> i̇zomeridir. Quruluş izomeridir. Evet. Başa düşdük? Bəli, bəli. Hətta baxın C4H10. Bir var n-butan, bir də var izobutan ya da 2-metil propan. Bir var C5H12, 3 dənə izomeri var. Bir var n-pentan, biri var, var 2-metil butan. Aydın oldu? Bir də var 22 sm toplam. Həmin üçün komonadı serd çağı 12-dir. Amma bunlar bir-birini nəy sayır? İzomeri sayılmış olur. Əgər çıxdırış sayı. Çıxırsız məni. Qəlavəşdiriş. Ha, bizim 10 dəqiqə sonra zumumuz ata bilər. Yaxşı? Oldumu? Aha. İzomeri hissəsi birinci hissədə var deyə, siz ancaq ikinci hissənə əndə razıyam. Aydındır oldu. Bir də videonun linkini göndərəcəm də baxarsınız, yaxşı. <coughs> oldu məsələ. Aytdı, burada da suallar var. Evdilisiz, eyni və izomer maddələri seçirsiniz. Burada da eyni və izomer maddələri seçirsiniz, adlandırırsınız. Bir də bunu sizə tapşırıq olaraq verirəm. C7H16-nın 9 dənə fərqli forması var. İzomeri var. 9-nu da yazmağa çalışırsınız. Yazanlar ata bilər birbaşa WhatsApp-a. Yaxşı qalar. Oldu? Ola oldu. Mu? Ha, dəstə isə biz, nəyə keçəcək şagirddirsə, qabılmazı xəsarət. Qəbul olmaz kimi yəni xəsarət və fiziki xəsarət. Oldu? Bəs indi mən bu rekordu dayandırıram. Sabirdən də da gəlib baxın, səsiz səmirsiz. Məndə onda... sabir yoxdur, qabirdəndir burada. Hə, e, səsiz səmirsiz. Videonu atacam, videodan da izləyirsiz təkrar. Yaxşı? Oldu mənim. Aldı, uğurlar. Gecəniz xeyir. Bir də o tapşırıqları eləyirsiz. Xeyri qəbul edirəm, sağ olun. Evet, sağ olun.